Yeniş de burada. Sofiltir ister misiniz? Oğurluk etmek istediğiniz evin sahibi sizi iş üstünde tutup. Mən İmdat Hüseynov, profesyonel psikanalitik ve məsləhətçi. Sizin köməyinizə çalışacağım. Sizden değil ama. Bu vəziyyətlərin əsası ilk növbədə özünü sığortalamaqdır. Qonşu, narahat olma, tutmuşam əzrafı. Yıq polisə gəlsin aparsınlar. Boş yerə deməyiblər, dost dar gündə tanınır. A, Rauçik, a, podajdi sekundučku. Ты же сам мне сказал, что bu evə girək. İndi mənə qoysan padudar, cıraramazsan erkən yanda. Sonuna kimi dirənin. Unutmayın, bu oyunu kim inatkardırsa, o da qazanacaq. Qonşu, sən buna qulaq asma ya. Sən də kəs səsi bir şərəf və ləyaqətini itirmiş, başqasının hava malını göz dikmiş əzlaf. Qanun qarşısında cavab verəcəksən. Kimdə nə yoxdursa, daha çox ondan danışır. Hə, bir dəqiqə Oğud. Onda sən niyə maskadasın? Onun nə dəxli var? Mən səndən soruşam heç niyə şortikdəsən? Quğurun 50%-i vaxtında susmağı bacarmaqdır. Bu dəqiqə polisə zəng vurub sizi tutdurmasam? Çıxılmaz vəziyyətlərdə təcili qərarlar verməyi bacarmaq lazımdır. Sekunduçku. Hörmətli vətəndaş, şortik geyinlərə necə baxırsınız? Çox pis. Kişi nədir şortik geyinmək nədir? Onu çək, onu çək. Utanmır bu yaşında, şortik də geyinir. Sən elə fikirləşmirsən ki, cəmatın anası və bacısı var? Aa, evimə oğurluğa girmirsən. Aa, xeyr, xeyr, xeyr. Mən bura xalqın adından gəlmişəm. Mən bura şortik geçsin, dərdlər bitsin partiyasının adından gəlmişəm. Heyf, gözəl siyasətçi ola bilər. Sizin kimi insanları mən şortikdən çəkindirmək üçün buradayım. Çəkindir görüm. Boş vədlər, sıfır hərəkət. A, vod, skarşıcı barılsa, siz şortik geyinməklə nə demək istəyirsiniz? Əki, şortik geyinməklə mən niyə kiməsə nəsə demək istəyim? Siz demək istəyirsiniz ki, tipa, heç bir mesaj vermirsiniz, tipa, kişilərin də ayaqlarını qırmaq hüququ olmalıdır. Stereotipləri qırmaq adı ilə boş-boş danışan daha biri. Danışa deyir. Ə, nə ayaq qırmaq, nə gecik danışırsınız, siz? Ha, vy хотите сказать, что kişilər ayaqlarını qırxa bilməz? Pis baxırsınız, siz buna siz. Onları təhqir edirsiniz. İnamla qələbəyə doğru addımlayırlar. Mənim nəyimə lazım? Kim harasını istəyir, qırxsın da. Vy должны будете bu sözlərə görə cavab vermək. Потому что ayaqlarını qırxan kişilərin də haqları var. Onlar da bu cəmiyyətdə yaşama hüquqlarına malikdirlər. Qaqa, sən olsan bunu söz çatdıra bilməyəcəksin. 1000 manat ver, yerində əldə edirəm sənə. Mən bunu ona görə çəkirəm. Yaxşı variantdır. Sadə vətəndaşın qorxusundan istifadə edib hər iki tərəfi qazandırmaq. Yox, mən nə dedim axı? Onu da özün bilərsən. Bir abrə olmaq istəyirsənsə, öz məsələndir. Bax, buna da çirkli pulların yuyulması deyirlər. Narahat olmayın. Biz sizin bütün problemlərinizin hamısını... Gedin. Ha, demə də oluyor. Ana, gözlə çıxa verəcək. Nə olur? Qonşu, evə uğurlar zatlar gir. Sizin mən sort olsun. Gözümüzü açdığımız gündən dünyada nəyisə əldə etmək üçün daima çalışırıq. Bəzilərimiz halal zəhmətimiz ilə, bəzilərimiz isə başqalarının halal zəhmətini ələ keçirməyə çalışırıq. Ola bilər, siz bunu yaxşı bacarsınız. Amma unutmayın ki, sizə aid olmayan əməyin nəticəsi gec ya tez sizin əzabınıza çevriləcək. Bu günü də bu qədər. Çalışın, həyatda hər şeyi özünüz əldə edəsiniz.